Media vasitəsilə cənab prezidentimizə səslənirəm və yalvarıram, bir valideyn olaraq yalvarıram, Azərbaycan vətəndaşı olaraq acılıqdan əziyyət çəkir. Kanalımıza müraciət edən Laçın rayonundan məcburi köçkün ailəsi illərdir işlə bağlı haqsızlıqla üzləşir. Ailə hazırda Ağcabədi rayonunun Taxtakörpü qəsəbəsi 245 sayılı Qarakeşli Köçkünlər qəsəbəsində yaşayır. Məlumata görə ailənin üzvü 2020-ci ildən Laçın rayon məşğulluq idarəsində iş üçün növbəyə yazılıb. 5 ilə yaxın müddət ərzində gözləmələrinə baxmayaraq verilən vədlər havada qalıb. Üstəlik, yaxın günlərdə Ağcabədi rayon məşğulluq idarəsi tərəfindən həmin şəxsin adına rəsmi şəkildə xadimə vakasiyası göndərilsə də, iş yeri başqa adama verilib. Beləliklə, illərdir dövlətin qapısını döyən məcburi köçkün ailəsi növbəti dəfə məmur özbaşınalığının qurbanına çevrilib. Maddi durumu ağır olan ailənin 3 az yaşlı övladı var. Ailə başçısı isə ciddi xəstəlikdən əziyyət çəkir. Amma bu sosial vəziyyətə baxmayaraq onlara göstərilməli olan dəstək başqasına yönləndirilib. Ailə aidiyyəti qurumlardan ədalətin bərpa olunmasını tələb edir və məsələni ölkə başçısına qədər çatdırmaq niyyətindədir. Mən İbrahimov Alimxan Mətləboğlu 1988 təvəllüd Laçın rayonunun Qarakeşli kəndindən hal-hazırda Ağcabədi rayonunun Taxtakörpü ərazisində yerləşən 245 sayılı Qarakeşli məcburi köçkünlər qəsəbəsində yaşayan 105 ünvanında mən buradan media vasitəsilə hörmətli cənab prezidentimizə müraciət edirəm və yalvarıram. Ona görə səslənirəm ki, mənim başıma gətirmədiyi qurumlar, aidiyyəti qurumlar, yoldaşımın adına gələn iş yerini İbrahimov Xəyala uğurlu qızı məşğulluqda Laçın rayonunun məşğulluğunda işsiz kimi 2020-ci ildə işsiz kimi qeydiyyata alınıb. 5 il üstündən ötməsindən sonra Ağcabədi məşğulluğun idarəsindən yoldaşımın adına bir süpürgəçi vakant yeri göndəriş verilib. Bunu Laçın rayon icra hakimiyyətinin başda olmaqla səyyah müəllim kimi rüşvətxor məmurlar o mənimsəyiblər. Başqa bir şəxsə mənim yoldaşımın süpürgəsini başqa bir vətəndaşı qəbul edib. Biz yenə də iş növbəsində gözləmək məcburiyyətində qalırıq. 3 dənə gələcəyin əsgəri var. Bilmirəm, sağlığı təhlükə altındadır. Bilmirəm, dərmanlarını alan, bilmirəm ki, bunların boğaz qidasını eləyən bizim məktəblərimiz. Bununla bağlı möhtərəm cənab prezidentimizə dəfələrlə müraciət eləmişəm, qəbullarında Anar Əliyev olmuşam. Başqa Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin həm qəbulunda olmuşam, həm qəbullarında olmuşam. Azərbaycan Respublikasının Milli Məclisi sədri xanım Qəfərova, Səbinə xanım Qəfərovanın da olmuşam. Azərbaycan Respublikasının birinci vitse-prezidenti, hörmətli analar, anası Mehriban xanımın qəbulunda dəfələrlə xanımın qəbulunda olmuşam. Bəli, olduğum qəbizdir. Azərbaycan Respublikasının baş naziri Cənab Əli Əsədoğlu'nun da qəbulunda olmuşam. Bəli. Yəni sizi hələ də işləm sizə ayrı var. Bəli. Səyyah müəllim, Kommunal İdarəsinin məsələsi var. Səyyah müəllim. Bu adıyla, familiyasına, yoldaşım İbrahimov Xəyala qızının adına gələn iş yerini başqasını rüşvət alıb, başqasını təyin edibdir. Bizi içəridə olan zaman qardaş, bax belə bir şəxs gəldi əli ilə qapıdan belə əlində kağız belə göstərəndən sonra bizi otaqdan çıxartdı. Çıxardandan sonra onlar da çıxdı. Qapının nə yoldaşım istədi, aça bilmədi, qapını tutmuşdular. Qapını aça bilmədi, işi ona verdi. Sonra bildik ki, ailə durumunuz, yəni evlatlarımızla bağlı məlumat verin zəhmət olmasa. Bəli, evlatlarım 3 dənə əsgəri aclıqdan əziyyət çəkir. Bir belə aidiyyəti qurumlara məktub göndərmişəm, deyəcəm ki, şablon cavablar gəlir ki, iş yaranacağı təqdirdə işlə təmin oluyor. Hani işdə gəlir, təmin olunmuyor. İşimizi götürür, başqasına məhkəmə müdürü verir. Cənab prezidentə qarşınız nədir? Cənab hörmətli cənab media vasitəsilə cənab prezidentimizə səslənirəm və yalvarıram, bir valideyn olaraq yalvarıram, Azərbaycan vətəndaşı olaraq acılıqdan əziyyət çəkir. Xahiş edirik ki, bizim bu xadimə işini yoldaşlar versin, aidiyyəti qurumlara göstəriş versin, xalq arasında bir süpürgəçilik istəyirik. Artıq bir böyük bir vəzifə qulluq istəmirik. Gedək qaragünümüzü, zübülümüzü təmizləyək, qapı küçə təmizləyək, gedək bir çörək pul qazanaq balamıza.